Rusiya-Ukrayna müharibəsinin 7-ci ayında gərgin döyüşlərin davam etdiyi bir vaxtda Rusiya prezidenti qismən səfərbərlik haqqında sərəncam imzaladı. Bu xəbərin Rusiyada başqa ölkələrə bilet satışında ciddi artma səbəbi olduğu, hətta biletlərin tükəndiyi barədə məlumatlar yayılıb. Həmçinin Rusiyanın nəzarətində olan Ukrayna torpaqlarında referendumun keçirilməsi də gündəmə gətirilib. Müdafiə Nazirliyinin və Baş Qərargahın Rusiyada qismən səfərbərlik keçirmək təklifini dəstəkləməyi zəruri hesab edirəm. Yalnız hazırda ehtiyatda olan və ilk növbədə silahlı qüvvələrdə xidmət etmiş müəyyən hərbi ixtisaslara və müvafiq təcrübəyə malik olan vətəndaşlar hərbi xidmətə çağırılacaqlar. Qismən səfərbərlik haqqında fərman imzalanıb. Qərb dairələrinin uzun müddət proqnozlaşdırdığı hadisə baş verdi. Rusiya lideri Vladimir Putin ölkədə qismən səfərbərlik haqqında fərman imzaladı. O, həmçinin Rusiyanın nəzarətinə keçən Ukrayna torpaqlarında referendumu dəstəkləyəcəyini bildirdi. Rusiya Telegram kanalları isə prezidentin qismən səfərbərliyi ilə bağlı qərarının ardından İstanbul, Bakı, Astana, Daşkənd istiqamətində bütün biletlərin satıldığını bildirir. Rusiya cəmiyyətinin məsələyə münasibəti maraqlıdır. Rusiya cəmiyyətində baş verənlərə münasibət bir mənalı deyil. Cəmiyyətin bir hissəsi qismən səfərbərliklə bağlı qərarı dəstəkləsə də, sosial şəbəkələrdə bu qərarın əleyhinə olanlar da az deyil. Rusiyalı ekspertlər isə dövlət başçısının məlum qərarını zəruri və vaxtında atılmış addım hesab edirlər. Səfərbərlik seçim üzrə aparılacaq. Ehtiyatda olanlar xüsusi hazırlıq keçəcək. Onlar mürəkkəb şəraitdə döyüş aparmaq üçün tam hazır olacaq. Bir daha qeyd edim ki, səfərbərlik artıq müəyyən təcrübə toplamış hərbiçilərin orduya cəlb olunmasını nəzərdə tutur. Referendumlarla bağlı məsələyə beynəlxalq reaksiyalar da gəlməkdədir. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken, Kanadanın baş naziri Justin Trudeau və Finlandiyanın prezidenti Sauli Niinisto referendumların legitimliyinin olmadığını və nəticələrinin tanınmayacağını bildirib. 1975-ci ildə qəbul edilmiş Helsinki yekun aktına görə isə sərhədlərin toxunulmazlığı prinsipi, dövlətlərin ərazi bütövlüyü prinsipi və əsas insan hüquq və azadlıqlarına hörmət edilməsi prinsipi önə çıxır. Bu məqamlar referendumların beynəlxalq hüquq tərəfindən legitimliyini şübhə altına alır. Anar Abbasov, Fərid Əkbərov, İTV Xəbər.